Xocalının Əsgəran qəsəbəsində növbəti kütləvi məzarlığın tapılması Ermənistanın Azərbaycana qarşı insanlıq əleyhinə və ən ağır cinayət olan soyqırımı törətdiyini bir daha təsdiqləyir. Bu fikir insan hüquqları üzrə müvəkkil Səbinə Əliyevanın kütləvi məzarlığın aşkarlanmasına dair münasibətində yer alır. Ombudsman bildirib ki, dəfələrlə Ermənistanın törətdiyi cinayətlərlə əlaqədar beynəlxalq təşkilatlara müraciət olmasına baxmayaraq, bu faktlara hələ də beynəlxalq səviyyədə hüquqi qiymət verilməyib. İnsan hüquq və azadlıqlarının kobud şəkildə pozulmasına səbəb olan təqsirkar şəxslər ədalət mühakiməsinə cəlb olunmalıdır. Vurğulanıb ki, məzarlığın Xocalı soyqırımında qətlə yetirilən sakinlərə məxsus olması ehtimal edilir.